أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على سيدنا ونبينا محمد صلى الله عليه وآله وسلم وعلى آله وأهل بيته وأصحابه أجمعين سلام عزيز ودارلي زيجلر دارلي قرآن سفرلر Hər birinizi Qur'an-ı Kerim dərslərində xoş gördük. Bəli, əziz dostlar, dərslərimiz davam edir. Əgər xatırlayırsınızsa, ötən dərsimizdə biz Tənvin Fəthə haqqında danışmışdıq. Sizinlə birlikdə Tənvin Fəthə haqqında məlumatları sizinlə bölüşmüşdük. Bugün isə sizinlə Tənvin Kəsrə haqqında danışacağıq. Ancaq hər dərsimizdə olduğu kimi ənənəmizə sadiq qalaraq, məsum imamlarımızdan, Peyğəmbərimizdən Qur'an-ı Kerimlə bağlı bir hədisi sizinlə bölüşmək istəyirik. Bugün isə İmam Sadiq əleyhissəlamla bir duanı sizinlə bölüşmək istəyirəm. İmam Sadiq əleyhissəlam buyurur ki, Allahım, Qur'an-ı Kerimi öyrənməyi və əzbərləməyi bizlərə sevdir. Həqiqətən çox gözəl bir duadır və ümid edirik ki, əziz bizi izləyən izləyicilərimiz həm Qur'an-ı Kerimi başlayarkən, bitirərkən dualarında bu olacaq. Allahım, Qur'an-ı Kerimi öyrənməyi, əzbərləməyi, anlamağı bizlərə asanlaşdır. Biz də mübarək imamımızın duasına, o mübarək dildən gəlmiş o duanı biz də bu dərsimizin əvvəlində başlayaraq belə dua edirik. Allahım, Qur'an-ı Kerimi öyrənməyi, əzbərləməyi və həyatımıza tətbiq etməyi cümləmizə nəsib elə inşallah. Əziz dostlar, biz ötən dərslərimizdə də bu haqda qeyd etmişdik ki, hərəkələrin sayına əsasən 3 tənvin vardır. Siz də ekranda görürsünüz, tənvin fəthə, tənvin kəsrə və tənvin dammə. Tənvin fəthəni sizinlə birlikdə öyrəndik. Bugünkü dərsimiz isə tənvin kəsrə haqqındadır. Tənvin kəsrə hərfin altında yazılır və in səsi verilir. Biz misallara baxırıq, həmzənin altında in, verdiyi səs, in, nun hərfin üstü sukunlu. Lin, verdiyi səs, yəni tələffüz edərkən çıxacaq səs, lin, nun hərfinin üzəri sukunlu. Bəli, növbəti hərfimiz ta hərfidir. Ta hərfi, əgər xatırlayırıqsa, qalın oxunan hərflərdəndir. Tin, tənvin kəsri altında, tələffüz edərkən verdiyi səs, Tin, yəni nun üzərində bir sakin gəlir. Təmərbutə, tin, tələffüz edərkən yenə onun açılışı, tin, nun üzərində sakin. Biz ötən dərslərimizdə də bu şəkildə misallarla, yəni səslərlə, tənvin fətə ilə birlikdə 28 hərfi oxumuşduq. Bugün də eyni qaydada sadəcə tənvin kəsrə aid olaraq hərfləri tələffüz edəcəyik. İn, bin, Tin, sin, cin, hin, xin, din, zin, rin, zin, sin, şin, sin, din, tin, zin, ayn, ğin, fin, qin, kin, lin, min, nin, hin, win, yin. Bəli, əziz dostlarımız, dəyərli Qur'an sevərlər, biz indi isə tənvin kəsrə aid olan sözləri sizinlə birlikdə oxumağa başlayacaq. Bidiyəin, bikitəbin, Səmərətin, radiyyətin, hədisin, əmşəcin, kələmxin, şüyuxin, bişəhidin, yəvməizin, təşəvurin, bimu'cizin, sundusin, qurayşin, məhisin, liba'din, siratin, bihafizin, musma'in, vəsibğin, kəasfin, غاسق
müşrikin tadlilin tekvimin sinvanin müteşabihin ve lehvin. Aziz ve değerli izleyicilerimiz, siz de ekranda görürsünüz. Biz öten dersimizde de bu şekilde Kur'an-ı Kerim'den bir neçə ayeleri sizinle birlikte okumuştuk. Bugün de farklı surelerden ancak Kur'an-ı Kerim'in müeyyen bir ayesini sizinle birlikte okumaya başlayacak. Biz bu ayelerde keçdiyimiz derslere ait olan misallardır. Yani biz Kur'an-ı Kerim'de okuduğumuz bu ayeler bizim keçdiyimiz derslerimizi əhatə etmiş olur. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve rafa'na leke zikrak. Biz öten dersimizde qeyd etmişdik, əgər hatırlayırsınızsa, ayələrin sonunda olan sayz səslər Quran-ı Kerimdə oxunmayacaq. Ve ersale aleyhim tayran ebabil ve turisinin. Bunu bir daha tekrar edirəm. Ve turisinin ma ağna anhu maluhu ve ma kesab. Bəli, əziz və dəyərli izləyicilərimiz, dəyərli Qur'an sevərlər, bugünkü dərsimizin də sonuna çatdıq. Ancaq inşallah növbəti dərslərimizdə görüşmək ümidilə deyirik. Hər biriniz Allah'a əmanət olun.